Sepa Azərbaycanı hədələdi, məhv edərik. İran İslam İnqilabı Keçiciləri Korpusu yenidən Azərbaycanı və başqa bir neçə qonşu ölkəni təhdid edib. Axaraz xəbər verir ki, bu barədə Sepa-nın sosial media hesabında paylaşım edilib. Paylaşılan videoda yeni ballistik raketlər nümayiş etdirilib. Azərbaycan Respublikası, İraqın şimalı və Birləşmiş Ərəb Əmirliklərinin əraziləri qırmızı rəngdə hədəf kimi göstərilib. Hər şey hədəfimizdədir. Ən kiçik bir səyfə yol verdiyiniz təqdirdə məhf ediləcəksiniz. Paylaşımda yazılıb. Biz həbsxana dövlətinə çevrilmişi. Ermənistan parlamentində şərəf duyuran fraksiyasının katibi Tigran Abramyan Paşinyanı ölkəni həbsxanaya çərməkdə ixtitam edib. Musavat Komu erməni mediasına istinadən xəbər verir ki, o bu barədə o Facebook sosial şəbəkəsində xüsusi status həsr edib. Vardaşin həbsxanasında general Kirigari Khataturov və Vanadzor şəhərinin meri Mamikon Asalyanla görüşdüm. Cəza çəkmə müəssisəsində işləyən bir neçə şəxslə görüşə qadağa qoyulub. Buraya Qarik Qaleyam, Narik Malyam və başqaları daxildir. Hakimiyyət orqanlarının qorxuları və kompleksləri səbəbindən çoxlu sayda insan müxtəlif cəza çəkmə müəssisələrindədir. Çoxları artıq o qədər müddətdir cəzasını çəkir ki, hətta unudulmağa başlayıblar. Biz həbsxana dövlətinə çevrilmişik deyə Abramyan yazır. Erməni politoloqdan etiraf biz səhvlərə yol vermişik. Frayerlər düzgün qərar verməyi bacarmalıdır. Səhvlər bağışlanmır. Musavat.com xəbər verir ki, bu sözləri erməni politoloq Stepan Danielyan Facebook səhifəsində yazıb. İndi belə bir fikir formalaşıb ki, biz dünyada tək, müttəfiqimiz yoxdur və s. Gəlin bu məsələyə aydınlıq gətirək. Bu dünyada iki müttəfiqi, ordu və donanmadan savayı əlində heç nə qalmayan ruslardan başqa həm də tək görünür. Bura abışta İsrail də daxildir. Beynəlxalq münasibətlərdə cinayət dünyası kimi cəngəlliyi xatırladır. Buranın öz cinayət qanunları var və bu heç də anarxiya sayılmır. Cəngəllikdə heç vaxt bir-birlərini məqsədsiz şəkildə məhv etmirlər. Acı olanda ərazilərini müdafiə edəndə öldürürlər. Onlar da zəifləri ovlayırlar. Bunlar ağlabatan qanunlardır. Hər bir canlının qida zəncirində öz rolu və yeri var. Əgər belə bir dünyada müttəfiqimiz, dostumuz yoxdursa, deməli biz beynəlxalq siyasətdə səyflərə yol vermişik. Hadisələrin vəziyyətini, məntiqini, eləcə də bütün bunlardan irəli gələn beynəxa qələmdəki yerimizi anlamamışıq deyə yazıda qeyd olunur. Erməni hərbiçidən şok Qarabağda əməliyyat zamanı belə aldadıldıq. Ağla sığmaz oyun. Qarabağda sülh məramlarının arxasında gizlənərək təxribatlar törədən erməni terrorçu Karen Ambarsumyan ordumuzun sentyabrın 19-u 20-sində keçirdiyi antiterror əməliyyatından danışdı. Turkustan az xəbər verir ki, o Azərbaycan ordusunun hücumu zamanı mühasirəyə düşdüklərini deyib. Xocavənddə mühasirədə idi, çıxmaq mümkün deyildi. Ruslar gəlib bizi mühasirədən çıxarddılar. Onlar bütün postları tərk silah etdilər. Hamımızı toplayıb apardılar muaşirədə olduqlarını və sülh məramlarının sayəsində sağ qaldığımı etiraf edən Ambarsumyan absurd fikir səsləndirərək, guya mübarizə aparmaq istədiklərini iddia edib. Bizə dedilər ki, təslim olmasanız qadınlar, uşaqlar öləcək. Ona görə ağlaya-ağlaya silahı yerə qoyduq. Lakin sonradan bildik ki, bizim rəhbərlik, qadınlar və uşaqlarla bağlı bu iddianı bizi hədələmək üçün uydurub qeyd edir ki, Azərbaycan ordusu sentyabrın 19-da İldırım sürətlə əməliyyatla Qarabağda terrorçuların istifadə etdikləri yolları nəzarətə götürüb, mövqelərini sıradan çıxarıb və hərəkətlərini məhdudlaşdırıb. Hərbi ekspertlər ordumuzun bu əməliyyatını dünya hərbi tarixində yeni rekord kimi qiymətləndiriblər. Xocalı qatili Bakıda hönkür-önkür ağladı. Xəbər verdiyimiz kimi Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə ittiham olunanlardan biri Xaçatryan Vaqif Çerkezovits məhkəmə qarşısına çıxarılıb. Global InfoAz Qafqaz Info-ya istinadən bildirir ki, Yasamal rayon məhkəməsində keçirilən prosesdə Xaçatryanın ağlaması diqqət çəkib. Bugünkü iclasda təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilir, ilkin dinləmələr keçirilir. Qeyd edək, 2 xaçatır, 1991-ci ilin dekabrın 20-sində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətmək ittihamıyla beynəxalq axtarışa verilmişdi. O bu ilin iyulunda Azərbaycan sərhədçiləri tərəfindən Laçın sərhəd keçid məntəqəsində saxlanılıb. Xaçaturyan işgəncə verdiyi Azərbaycanlı ilə üz-üzə vaqif tanıdın məni. Telegraf.com xəbər verir ki, məhkəmə iclası zamanı Xaçaturyan işgəncə verdiyi Azərbaycanlardan biri 1-ci qrup Qaraqay əlili Mail Məmmədovla üzləşib. Məmmədov Xaçaturyana: "Vaqif, ay Vaqif, tanıdın məni, evə limonka, əl qumbarası atdın, sonra qaçdın dalımza" deyə xatırladı. Azərbaycan təcili hərəkətə keçməlidir, yoxsa 100 minlərdən çox erməni biz tələsməliyik çünki zaman əlimizə işləyir. Ermənistan bu gün Azərbaycanın Qarabağda etnik təmizləmə apardığını əlində bayraq edib. Məsələnin beynəlxalq müstəvilərdə müzakirə olunması üçün dəridən qabıqdan çıxır. Son bir ayda BMT və Avropa İttifaqında bir neçə belə müzakirənin keçirilməsinə nail olan mənfur qonşularımız indi də haqqı da BMT məhkəməsində bu məsələnin baxılmasına nail olublar. Qərbin Azərbaycana qarşı məkrəli münasibəti və Bu münasibət fonunda Qarabağ məsələsinin həllinə onun ikili standartlar prizmasından formalaşan baxışların bizim əleyhimizə işləməkdədir. Biz bu durumda hansı addımlar atmalıyıq ki, Erməni məkrininə söykənən bu şantaj xarakterli əməllərin cavabını daha tutarlı şəkildə verə bilək. Düşünürəm ki, düşmənimizin məkrli, yalançı, qanı və iliyi şərbəhdanla yoğrulmuş Ermənlilər olduğunu nəzərə alıb, ilk növbədə Qarabağ ətrafında baş verən bütün proseslərdə önləyici təşəbbüslərlə çıxış etməliyik. İstənilən məsələlərin beynəlxalq səviyyəyə çıxarılmasında gecikmək bizə sonradan ciddi problemlərin yaradılması deməkdir. Baxın, 19 sentyabrda başlatdığımız lokal antiterror tədbirlərindən bir ay keçmədiyi bir zamanda Ermənlilər BMT və Avropa İttifaqında Azərbaycanı etnik təmizləmədə günahlandıran bir neçə müzakirənin keçirilməsinə nail ola bildilər. Bu gün onlar artıq Haqqa da BMT məhkəməsində Azərbaycanı etnik təmizləmədə günahlandıran dinləmələrin keçirilməsinə nail olublar. Görürsünüzmü? 200lü qərb institutları hayların hayna nə qədər operativ cavab verirlər. Bu gün Azərbaycanı etnik təmizləmədə günahlandırmaq istəyənlər Ermənistan hərbi birləşmələrinin Qarabağdan dərhal və qeydsiz çıxmasına dair BMT təhlükəsiz şurasının 4 qətnaməsinin üzünə Ermənistanın tüpürmək belə istəmədiyi 30 il ərzində görməzdən gələn erməni tulalarıdır. Biz başa düşürük ki, ortada böyük xristiyan həmrəyliyi və Cənubi Qafqazda Qərb'in istəklərini təmin etmək qədər maraqlar var, lakin bu miqyasda ədaləsizlik, Qərbə gerçəkləri bilənlərin haqlı nifrətindən başqa heç nə qazandıra bilməz. Qərb həqiqətin nə demək olduğunu, haqqın kimin tərəfində olduğunu bizim qədər aydın bilir. Lakin onun mənəviyyatdan və siyasi əxlaqdan kənar öz oyun qaydaları var. Bu gün Haqqada BMT-nin məhkəməsində etnik təmizləmə adı altında keçirilən müzakirələr də bizi ancaq günahlandırmaq vəzifəsini yerinə yetirən Qərb yetkililəri nədən 1988-ci ildən başlayaraq Ermənistan ərazisindən və doğma Qarabağ torpaqlarımızdan zorla qovulmuş 1 milyona qədər Azərbaycanlıya qarşı törədilmiş etnik təmizləmədən danışmırlar. Axı illərdə atababa torpaqlarından etnik təmizləmə nəticəsində qovulmuş soydaşlarımız Ev eşyalarını ayaq yalın, baş açıq tərk edib qaçmışdılar. Ermənlər isə Qarabağdan öz xoşları ilə az qala gül çiçəklə yola salındılar. Bu gün o məhkəmədə Ermənistan adından çıxış edən və Ermənistan bayrağını boynundan qalsuq kimi açmış bir şərəfsizinin çıxışına qulaq asdım. Adam Azərbaycanda məktəblərdə istifadə olunan dərsliklərdə erməni vandallarının ünvanına yazılan sözlərə qədər misallar çəkməklə bizi qançan ermənləri isə məzlum bir xalq kimi məhkəməyə təqdim etdi. Erməni şantajının dəyirmanına su töküb bizə qarşı ermənidən betər erməni olan bu alçaqların cavabını onlarla polemika aparmaqla deyil, atacağımız əməli addımlarla ortaya qoymalıyıq. Bu gün Qarabağ torpaqlarımızı Öz istəyi ilə tərk etmiş ermənlər yaşadıkları torpaqlarımızda mövcud olmuş mülklərinə dair sənədlərlə beynaxaq məhkəmələr qarşısında məsələ qaldırıb. Azərbaycandan təzminat tələb etməyə hazırlaşırlar. Hesab edirəm ki, Qərbim böyük dəstəyi ilə ermənlərin bunu edəcəyi gündə heç də uzaqda deyil. Biz tələsməliyik, çünki zaman əleyhimizə işləyir. Gecikmədən Qarabağ torpaqlarımızda erməni vandallarının törətdiyi dağıntılar nəticəsində vurulmuş zərərlə bağlı beynəlxalq məhkəmələrdə təzminat tələbi ilə Ermənistana qarşı iddia qaldırılmasına nail olmalıyıq. 44 illik müharibədən sonrakı 3 il ərzində biz bu istiqamətdə beynəlxalq təşkilatları da cəlb etməklə çox iş görmüşük. Əgər bu işin mütöləcədə yekunlaşması daha artıq zaman tələb edirsə, o halda beynəlxalq məhkəmədə təzminat tələbi ilə heç olmasa işğal altında olmuş bir rayon üzrə iddia qaldırmaq olar. Bizim bir rayon üçün Ermənistandan tələb edəcəyimiz təzminat Qarabağdan getmiş ermənlərin tələb edəcəkləri təzminatdan çox olacaq. Bax bu halda biz Qarabağdan könüllü getmiş ermənlərin təzminat tələbinin qarşısına əli yalan çıxmayacaq. Ermənistanın Qarabağ torpaqlarımızı öz xoşu ilə tərk etmiş ermənlərin yerə qaytarılması tələbinə qarşı isə 1980-ci illərin sonlarında və 1990-cı illərin Əvvəllərində etnik təmizləmə nəticəsində Ermənistandan qovulmuş 180 min soydaşımızın Ermənistana qaytarılması və ora qayıdanların təhlükəsizliyinə Ermənistan hökuməti tərəfindən təminat verilməsi tələbi ilə Beynəlxalq məhkəmədə iddia qaldırmalıyıq. Əgər Ermənistan Qarabağdan köçmüş 100 minindən çox erməninin geri qaytarılmasına və onların təhlükəsizliyinin təmin olunmasına dair Azərbaycan hökumətindən təminat istəyirsə, Azərbaycan da eyni qaydada vaxtilə Ermənistandan qovulmuş 180 min soydaşımızın ora qaytarılmasını və Erməni hökumətindən onların təhlükəsizliyinə təminat verilməsini tələb etməlidir. Biz burada Laçın dəhlizi və Zəngəzur dəhlizi kartından istifadə etməliyik. Zəngəzur dəhlizi açılmırsa, deməli Laçın dəhlizi də bağlanır. Yaranmış durumda Ermənlərin qaldırdıqları bütün məsələlərin qarşısına bu prinsiplə çıxmaq lazımdır. Fikrat Yusifov, iqtisadi elmlər doktoru, professor Zəngəzur dəhlizinin İran ərazisindən keçməsi risklidir. Qərbin Tehran'a sanksiyaları. Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirən quru yolu üçün İranla razılıq alındı. Hətta bu yolun təməli də qoyuldu. Layihə ilk olaraq Ermənistan ərazisindən keçməsi üçün İrəvana təklif edilsə də, Paşinyan hökuməti buna qəti şəkildə razılıq verilməyəcəyini bildirdi. Ermənistan Zəngəzur dəhlizi anlaşmasını deyil Azərbaycanın Naxtəvan və Türkiyə ilə qurudan birləşdirən yola icazə verilə biləcəyini müdafiə edir. Lakin məsələnin İranla razılaşdırılması İranın artıq bu prosesdən kənarda qalması kimi dəyərləndirilir. Bütün bunları nəzərə alaraq Zəngəzur dəhlizi məsələsi artıq bağlandı deyə bilərikmi? Daha Ermənistanla bu mövzuda anlaşma olmayacaq. Yolun sadəcə İrandan keçməsi ilə layihənin reallaşması mümkün olacaqmı? Mövzunu qlobal infoza şərh edən politoloq Azad Məsciyev bildirib ki, təhliz məsələsində İranın ilk vaxtlar Ermənistanla bağlı sərgilədiyi mövqeyinin arxasında başqa məqsəd dayanırdı. O qeyd etdim ki, Zəngəzur dəhlizi məsələsi 10 noyabr 2020-ci il tarixli sazişin imzalanması ilə meydana gəldi. Yəni Rusiya, Azərbaycan, Ermənistan liderlərinin imzaladığı bu sənədlə Ermənistan öz ərazisindən Azərbaycanın Naxtəvanla əlaqəsini perpa etməsi nəqliyyat infrastrukturunun yaradılması üçün razılığa gəlmişdi. Bu illər ərzində Ermənistan hakimiyyəti müxtəlif bəyanatlar göstərərək sözü gedən dəhlizin açılmasına mane oldu. Eyni zamanda bu məsələdə İran tərəfindən də etirazlar səsləndirildi. İlkin baxışda Tehranın bəyanatları elə görünürdü ki, Qüya İravanın mövqeyini müdafiə edirdi. Əslində bu bir siyasi gediş idi. Yəni Tehran bu şəkildə siyasi bəyanatlar verməklə öz maraqlarını həyata keçirmək istəyirdi. Ekspert Tehranın dəhliz mövzusunda qəsdən İrəvana oyundan kənarda saxladığını qeyd edib. Azərbaycanın Naxçıvanla əlaqəsi sadəcə bu mövzu çərçivəsi daxilində deyil Böyük güclərin maraq dairəsində olan bir layihədir. Türkiyə və Rusiya arasında əlaqənin yaradılması, Orta Asiya və Uzaq Şindən gələn yüklərin Avropaya, o cümlədən Türkiyəyə daşınması nəzərdə tutulurdu. Bu baxımdan Zəngəzur dəhlizinin İran ərazisindən keçməsi bu ölkənin həm siyasi, həm də iqtisadi maraqlarına uyğun gəlirdi. Bu səbəblə Tehran İrəvanı oyundan kənarda saxlamaq üçün bu kimi bəyanatlar verdi, lakin arxada Azərbaycanla danışıqlar apararaq yolun açılmasına razı oldu. Nəticədə bu dəfədə Ermənistan böyük bir layihədən kənarda qaldı. Hesab edirəm ki, Ermənistan Azərbaycanla ortaq məxrəcə gəlməməklə özünü təcrid edir. Əgər bu ölkə Azərbaycanın əsas siyasəti ilə Naxtəvan arasında nəqliyyat infrastrukturunun açılmasına imkan verməyəcəksə, bu halda biz də eyni şəkildə qarşılıq göstərəcəyi. İrəvan hakimiyyətinin bu cür avantürüs siyasəti ilk növbədə elə onun özünə ziyan gətirir. Məsiə bildirib ki, Dəlizin İran ərazisindən keçməsi bir az narahatlığa səbəb olur. Çünki İran abırşpaşta olmaqla Qərb koalisiyasının sanksiyası altındadır. Yəni gələcəkdə bu dəlizin iqtisadi cəhətdən səmərə verməsi müəyyən qədər narahatlıq yarada bilər. Məsələn Çindən Mərkəzi Asiyadan Avropaya gedən yüklərin İran üzərindən daşınmasına Avropa təşkilatları etiraz edə bilərlər. Sanksiyalar əsas göstərilərək daşınmanın qarşısını alınma bilər. Bu da gələcəkdə strateji baxımdan problem yarada bilər. Düşünürəm ki, Zəngəzur dəhlizinin açılması Ermənistanla yanaşı Rusiyanın da maraq dairəsindədir. Çünki bu bölgəyə Rusiya Federal Təhlükəsizlik Xidməti nəzarət etməli idi. Yekun nəticədə Ermənistanın bu layihənin reallaşmasına müsbət yanaşmaması ilk növbədə özünə zərər vuracaq.